Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. Əliyev bildirir ki, Bakı Münhendə keçirilən görüşdə həm Zəngəzur dəhlizinin hər iki başından eyni zamanda Laçın rayonu ilə Ermənistan arasındakı sərhəddə nəzarət buraxılış məntəqələri yaradılmalıdır təklifini rəsmi olaraq irəli sürüb. Bu, Zəngəzur və Laçın dəhlizləri eyni rejimlə işləməlidir, ə mövqeyinin rəsmi şəkildə elan edilməsidir. İndi Bakının rəsmi şəkildə irəli sürdüyü təklifə İrəvan cavab verməlidir. Ermənistanın cavabı görüşdə verməməsi təsadüfi deyil, çünki bunun Rusiya tərəfindən sərf qarşılanacağını anlayırlar və belə demək mümkünsə ümid etdikləri qərb masasından qazanclı çıxmaq istədikləri yerdə özlərini daha çətin vəziyyətə salıblar. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.